Müəyyən qüvvələr Gürcüstanı fəal şəkildə müharibəyə cəlb etməyə çalışıb. Bunu Gürcüstanın sabiq başnaziri Bidzina İvanişvili yaydığı bəyanatında qeyd edib. O bildirib ki, hakim Gürcü Arzusu partiyası böyük çətinliklərə baxmayaraq düzgün fəaliyyəti ilə müharibə təhlükəsinin birinci mərhələsini aradan qaldırıb. İvanişvili qeyd edib ki, Ukraynada müharibə bitənə qədər müəyyən risklər qalacaq və həm hökumət, həm də ictimaiyyət son dərəcə diqqətli olmalıdır ki, Gürcüstan dağıdıcı müharibədən qaça bilsin. Sabiq başnazir Ukraynada müharibə başlayandan sonra Amerika Birləşmiş Ştatlarının Gürcüstandakı səfiri Kelly Degnan'la görüşdüyünü bildirib. O, martın 21-də səfirin xahişi ilə baş tutmuş görüşün 3 saata yaxın davam etdiyini qeyd edib. Amerika Birləşmiş Ştatları səfiri Kelly Degnan isə daha əvvəl Bidzina İvanişvili ilə görüşməsi ilə bağlı mediada yayılan məlumatları təkzib etmişdi. Xatırladaq ki, 2012-ci ildə Gürcü Arzusu partiyasını təsis edən Bidzina İvanişvili 2012-2013-cü illərdə Gürcüstanın başnaziri olub. O, 2013-cü ildə siyasətdən getdiyini açıqlasa da, 2018-ci ildə Gürcü Arzusu partiyasının sədri kimi siyasi fəaliyyətini davam etdirib.